Sumqayıt şəhər bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzi tərəfindən təşkil olunan tədbirdə öncə Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunaraq önünə tərgüllər düzülüb. Daha sonra tədbir iştirakçıları bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində şagirdlərin əl işlərindən ibarət rəsim sərgisi ilə tanış oldular. Tədbirdə ümummilli lider Heydər Əliyevin anadan olmasının 95 illiyi münasibəti ilə vətəni ona görə sevmirlər ki, o böyükdür. Ona görə sevirlər ki, o özününküdür adlı diyaşnaslıq müsabiqəsi keçirildi. Daha sonra tədbir akt zalında davam etdirildi. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Çıxış edənlər dünya şöhrətli siyasətçi, böyük dövlət xadimi Heydər Əliyevin hər kəsə örnək olan həyatı və titanik fəaliyyəti haqqında danışdılar. Natiqlər bildirdilər ki, Heydər Əliyev müasir Azərbaycan dövlətçiliyinin banisidir. O ölkəni siyasi qarşıdurmadan, iqtisadi tənəzzüldən, xarici təxribatlardan qurtardı. Heydər Əliyev vətənə sevgi modelinin nümunəsini yaratdı. Dövlətçilik təfəkkürü aşıladı. Ümummilli liderin diplomatik səyləri nəticəsində Azərbaycan beynəlxalq aləmdə tanındı. Üçrəngli müqəddəs bayrağımız beynəlxalq təşkilatların qarşısında mötəbər salonlarda dalğalanmağa başladı. Tədbirdə müsabiqənin qalibləri mükafatlandırıldı. Tədbirdə həmçinin ədəbi bədii kompozisiya nümayiş etdirildi. Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.